Biz çox vaxt fikirləşirik ki, əgər feminizm gender bərabərliyi üçün mübarizədirsə, patriarxata qarşı mübarizədirsə, ümumiyyətlə qadınları müdafiə edən bir hərəkatdırsa, bir ideologiyadırsa, o zaman bütün qadınlar feminist olmalıdırlar. Amma niyə bütün qadınlar feminist deyil? Bunun bir çox səbəbləri var və bu əslində yeni bir şey də deyil. Biz tarixə nəzər salsaq, görərik ki, elə 1908-ci ildə ilk antifeminist təşkilat Britaniyada qeydə alınmışdı. Təşkilatın adı səsvermə hüququna qarşı Milli Qadınlar Liqası idi. Və bu təşkilat məhz o zaman bu sufrajetlər var idi. Məhz qadınların seçilmə hüququnu almaq üçün mübarizə aparan aktivist qadınlar idi və bu həmin antifeminist qadınlar da bu sufrajetlərə qarşı, bu qadınlara qarşı bir təşkilat yaratmışdı. Ondan sonra bu yaxınlarda da 2014-cü ildə qadınlar feminizmə qarşı bir hərəkat başladıldı. Xüsusilə Twitterdə, sosial mediada niyə mən feminist deyiləm deyə qadınlar bir poster yazırdılar və bu posterlər belə rəsm çəkirdilər və izah edirdilər ki, niyə onlar feminist deyil. Hətta bu hərəkat, bu antifeminist hərəkat bir çox memlərə, sonra parodiyalara səbəb oldu. İnsanlar başladılar bu antifeministlərə gülməyə və aşırı orada bir çox şey bəlli oldu ki, əslində bu antifeministlərin bir çoxu yanlış təbliğatın qurbanıdırlar. Onlar ümumiyyətlə feminizmin nə olduğunu bilmirlər. Çünki aralarında belə bir posterlər var idi ki, mən feminist deyiləm, mən bərabərlikçiyəm. Ki əslində bu özü feminizm haqqında məlumatsızlığı göstərirdi. O posterlərə baxanda məlum olur ki, əslində antifeministlərin bir çoxu feminizm haqqında miflərin qurbanıdırlar. Bəs bu miflər nədən ibarətdir? Birinci mif ondan ibarətdir ki, feministlər mütləq şəkildə hər hansısa bir görünüşə və yaxud daxili və yaxud xarici görünüşə sahib olmalıdırlar. Daxilən, misal üçün, mütləq şəkildə maskulin olmalıdırlar, aqressiv olmalıdırlar. Xarici görünüşdə də yeyinlə, nə bilim, saçları filan cür olmalıdır, qısa olmalıdır, nə bilim, maskulin olmalıdır, görünüşdə olmalıdırlar və yaxud bədənindəki tükləri saxlamalıdırlar, makiyaj etməməlidirlər. Halbuki belə deyil. Hər bir insan daxili və xarici görünüşündən asılı olmayaraq, siyasi baxışından asılı olmayaraq feminizmin geniş mənasında feminist ola bilərlər. İkinci mif ondan ibarətdir ki, feminizm güya qadınların kişilərdən daha üstün olduğunu təbliğ eləyir. Halbuki əsrlər boyudur ki, biz feministlər deyirik ki, feminizm məhz bərabər hüquqlar üçün və bərabər imkanlar üçün olan bir mübarizədir və burada heç bir kişinin və yaxud qadının bir-birindən üstün olmağı, əksinə hər hansısa bir insanın cinsindən, irqindən, etnik mənsubiyyətindən dolayı üstünlüyünə qarşı olan bir mübarizədir. Üçüncü mif ondan ibarətdir ki, əgər feminizm qalib gələrsə, o zaman qadınlar əsgər gedəcək, qadınlar daş daşıyacaq. Elə bir şey yoxdur. Əslində feminizm özü militarizmə qarşıdır. Nəinki qadınların, ümumiyyətlə kişilərin belə hərbi xidmət keçməsi, xüsusilə məcburi hərbi xidmətə getməsinə qarşı çıxır. Əgər kimsə istəyirsə, o daş da daşıya bilər, cinsindən asılı olmayaraq istəyir. Avtobus sürücüsü də ola bilər, həkim də ola bilər, müəllim də ola bilər. Məhz cinsindən dolayı hər hansısa bir qadına sən filan işdə işləyə bilməzsən deyə deyilməsin. Daha həmin qadını aparıb mütləq şəkildə daş daşıtdırılmasın və yaxud nə bilim mütləq şəkildə xüsusilə hərbi xidmətə göndərilməsi demək deyil. Tam tərsidir. Dördüncü mif ondan ibarətdir ki, güya artıq bərabərlik təmin olunub və hüquqlar bərabərdir və problem həll olunub. Bu da yanlışdır. Birincisi, hüquqlar hər yerdə, hər bir yerdə, dünyanın hər bir yerində təmin olunub. Hətta Azərbaycana baxsaq,
əmək məcəlləsinə baxsaq, biz baxarıq ki, yenə də orada müəyyən işlər qadınlara buraxılmır. Yəni yalnız səsvermə hüququ əldə olunub deyə və bu da yenə dediyim kimi dünyanın hər bir yerində belə əldə olunmayıb və ölkələr var ki, orada qadınlar maşın sürməyi belə yeni nail olublar. Yəni kağızda, qanunda belə bu hüquqlar hələ də təmin olunub. Amma feminizm yalnız da bu kitab, dəftər məsələsi deyil. Yəni bu günün feminizmi ümumiyyətlə davranışları dəyişmək, patriarxal sistemi dəyişmək üçün mövcuddur. Yalnız hansısa bir hüququ kağızda əldə etmək üçün mövcud deyil. Beşinci mif ondan ibarətdir ki, qadınlar mütləq şəkildə, feminist qadınlar mütləq şəkildə güclü olmalılar. Bu da səhvdir. Bütün qadınlar ümumiyyətlə güclü anlayışı öz-özlüyündə çox mübahisəli və nisbi məsələdir və hər bir qadın gücündən, öz savadından, öz intellektindən asılı olmayaraq zorakılığa məruz qala bilər. Yəni feminist olmaq çox təəssüf ki, bizi istismar olunmaqdan qorumur. Və bu feminist olmaq üçün mütləq mən güclüyəm, mən heç vaxt zorakılığa məruz qalmamışam və ya mən heç vaxt zorakılığa məruz qalmayacağam deyə bir şey yoxdur. Təəssüf ki, hamımız bu dünyada zorakılığa məruz qalmaq ehtimalımız var və məhz buna görə də biz feministik. 6-cı mif ondan ibarətdir ki, bir çox zaman kişilər belə bir təbliğat aparır ki, güya feministlər kişilər tərəfindən maliyyələşdirilir və onlar tərəfindən, ümumiyyətlə feminizm hərəkatı kişilər tərəfindən yaranıb və feministlərin bütün aktivlikləri kişilərə sərf edir. Bu isə tam tərsidir. Hətta biz baxsaq 1908-ci ildə yaranmış səsvermə hüququna qarşı Qadınlar Milli Liqası, o qadınların həyat yoldaşları, qardaşları yüksək vəzifələrə malik idilər və imtiyazlı qadınlar idilər və bunun sayəsində həmin qadınların fikirləri mediada, parlamentdə filan səslənirdi. Yəni heç də elə deyil, kişilərin dediyi kimi deyil. Yəni feministlər deyil, antifeministlər çox zaman kişilər tərəfindən dəstəklənir, maliyyələşir, onların fikirləri propaganda olunur və beləliklə əslində kişilər eyni zamanda antifeminist qadınları da istifadə edərək feminizmə qarşı çıxmağa çalışırlar. Yanlış təbliğat yeganə səbəb deyil. Qadınların antifeminist olmasının digər dərin sosioloji və psixoloji səbəbləri də var. Misal üçün biz çox zaman müşahidə edirik ki, qadınlar güclü kişinin yanında olmaq istəyirlər. Yəni biz bunu tək gender sahəsində deyil, ümumiyyətlə ətrafımızda da hər bir sahədə də müşahidə edə bilərik ki, zəif tərəf biraz imtiyaz sahibi olan kimi keçir güclü tərəfə və digər zəif tərəfi əzməyə çalışır. Beləliklə, məsəl üçün müəyyən qadınlar ki, onların təhsil almaq imtiyazları olub, xoşbəxtlikdən zorakılıqla qarşılaşmayıblar. Onlar bir çox zaman kişilərin tərəfinə keçərək digər qadınları əzməyə çalışırlar. Belə bir təəssürat yaranır ki, yəni qadınlar istəsəydi, digər qadınlar da istəsəydi, onlar da təhsil alardı, onlar da zorakılığa məruz qalmazdı. Hətta victim blaming deyən bir şey var, yəni qurbanı günahlandırmaq. Çox zaman biz zorakılıq hallarında ətrafdakı insanlar düşür və başlayır qurbanı hansısa bir geyiminə və ya davranışına görə günahlandırmağa. Bu da psixoloji bir andır ki, həmin bu arada günahlandırılanın içində həmin qadınlar da olur, antifeminist qadınlar da olur. Onlar özlərini bir növ güclünün yanında hiss edirlər və bir tərəfdən də qurbanı günahlandıraraq mən daha yaxşıyam, mən heç bir zaman belə bir halla rastlaşmayacağam və bir növ özləri üçün də bir səbəb, bəhanə axtarıb tapırdılar. Yəni filan qadının başına bu iş gəlib, çünki o özü günahkardır, mən elə deyiləm. Halbuki
dünyada baş verən zorakılıqlardan dediyim kimi bayaq heç kəs sığortalanmayıb və hər kəsin başına gələ bilən bir şeydir. Həmçinin ətraf mühitdə baş verən, xüsusilə mediada yayımlanan filmlər, kitablar, nağıllar, bunlar da hamısı ümumiyyətlə qadınlara öz cinslərinə, gender mənsubiyyətlərinə yuxarıdan aşağı baxmağa və yaxud nifrət etməyə sövq edir. Nəticədə qadınlar həm öz təhlükəsizliklərini təmin etmək üçün, həm də bir növ bir kişidən, yəni digər belə zorakı kişidən qorunmaq üçün, başqa bir kişiyə sığınmaq üçün öz maddiyyatlarını və bu təhlükəsizliklərini təmin etmək üçün antifeminist olurlar. Çünki bu bir növ asan bir yoldur. Azadlıq isə daha məsuliyyətli bir şeydir. Bir çox zaman bu seçim qarşısında qalanda qadınlar bir növ daha asan, amma daha miskil bir həyatı seçirlər. Halbuki onlar azadlığı seçsələr, təbii ki, bu daha çətin olacaq, amma daha şövqlü, daha keyfli bir həyat sürəcəklər, daha istədikləri bir həyat sürəcəklər. Bu iki seçim arasında asana qaçıb bir növ kişilərdən kişilərə sığınan qadınların da sayı az deyil. Qadınların feminizmə qarşı olmaqlarının digər psixoloji problemi də odur ki, onlar keçmişdə çox böyük bir zorakılıqla rastlaşıblar və nəticədə onlar bu zorakılığa qarşı çıxmayıblar və indiki zamanda bu zorakılığa qarşı çıxan qadınlara bir növ qıcıq olaraq, qıcıq yaradır onlarda buna itaət etməyən, zorakılığa qarşı çıxan qadınlar. Əslində bu bir çox zaman biz hətta görürük ana qızlar problemi, qaynana gəlinlər problemi, ümumiyyətlə nəsillər arası problem. Bunun çox dərin psixoloji belə deyim də tarixçəsi olur və bunu aradan qaldırmaq da çox çətin olur. Çünki həmin insanlara onların keçmişdə seçimi olduğunu və yaxud indiki zaman seçimi olduğunu izah etmək çox çətin bir ağırlı prosesdir. Yəni onlar qəbul etmək istəmir ki, keçmişdə onlar qarşı çıxa bilərdilər və daha yaxşı həyat sürə bilərdilər. Onlar bunu bugün qəbul etsələr, bir növ onların indiyə kimi qurduqları və ideallaşdırdıqları bütün həyatları məhv ola bilər. Ona görə onlar həm özləri üçün bu keçmişdə olan seçimlərini qəbul etmirlər, həm də digərlərinin buna qarşı çıxan digər qadınları bir növ qıcıq olaraq onlara bir reaksiya verirlər. Yəni yaxşı həyatı onsuz da yenə dediyim kimi, yaxşı həyat onsuz da qarantiya verir. Heç nə bu yaxşı həyatı qarantiya vermir, təəssüf ki, patriarxal cəmiyyətdə. Amma cəhd göstərmək daha yaxşı, daha azad, daha istədiyin kimi yaşamaq üçün cəhd göstərmək hamının haqqıdır. Və təəssüf ki, bəziləri bu seçimləri və haqqları olduğundan bir xəbərdirlər. Yəni onlar bilsə ki, onların belə bir haqqı var, bu həyatdan istismar olunduqları ailədən, həyatdan imtina edə bilərlər. O zaman bunu edib, yəni başqa daha yaxşı yaşamağı yoxlaya bilərlər. Amma bütün bunlara baxmayaraq, antifeminizm feminizmdən fərqli olaraq heç də çox şeyə nail ola bilməyib. Təcrübə göstərir ki, biz nə qədər patriarxal dünyada yaşasaq da və istər 1908-ci ildə yaranmış liqa, istər 2014-cü ildə başlanmış qadınlar feminizmə qarşı hərəkatı yenə də feministləri təşkilatlanmağa və bir çox nailiyyətlər əldə etməyə mane ola bilməyiblər. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.